Dünya böyüktür, amma qəlbinə sığacaq qədər də kiçikdir. Onu qəlbinə yerləşdirə bilər və özünlə daşıya bilərsən. Məhz bu anda insanlığın, tarixin, dəyərin və ümidlərin bütün çağlarını qəlbində hiss edəcəksən. Əslində, həyat da insanın ürəyi kimidir. Hər gün, hər saniyə döyünür. Arzular kimi, ümidlər kimi, istəklər kimi. Həyat bir körpənin böyüməsi kimidir. Onların ürəkləri çox geniş və gözəl olurlar. Nadir qoxuya sahib olurlar. Hansı ki, gözəldir, ətirlidir. İnsanın bu insan sözünə layiq olduğunu sənə hiss etdirirlər. Mən təcrübələri çox sevmirəm, bəlkə də yanılıram. Təcrübələr insanı sürətlə yaşlandırır, həyat sevgisini azaldır, səni fərqli göstərməyə çalışdırır, amma yanlışdır. Mən uşaq psixologiyasını çox sevirəm. Uşaqlar hər gün yeni hisslər ilə doğulur, yeni əyləncə ilə həyatlarını davam etdirirlər. Siz əgər bir kiçik hədiyyə onlara verərsinizsə, onlar gözlərində sevinci və təbəssümü hiss edəcəksiniz. Çünki onların ürəkləri böyükdür. Bilirsiniz, kiçik olduğunuz zaman sizin ürəyiniz çox geniş olur və böyüdükcə bu ürək kiçilməyə doğru gedir.
Əslində, təcrübələr də ürəkləri kiçildəndirlər. Verdiyiniz hədiyyəni bir qısa müddətdən sonra qırılmış və dağıdılmış halda tapacaqsınız. Biz böyüklər istərdik ki, həmin hədiyyələr qırılmasın. Lakin məhz elə fərq də bundadır. Uşaqların maraqlarında, istəklərində. Onlar həmin hədiyyəni qırıb, onu necə işləməsinə baxmaq üçün yaranıblar. Onu necə çalışdığını görmək, elə məhz önəmli olan da hadisə budur. Onlar daha istəklidirlər, daha yeni bir gün üçün, daha yeni bir arzu, ümid üçün. Mən rəssamları çox sevirəm. Onlar gördüklərini çəkirlər. Təbiəti, sakit axan çayları, suları, nadir heyvanları, səmada sayrışan quşların səslərini. Bizim gözlərimiz də gördüklərini tarixə qeyd edir. Önəmli olan dəyərli zamanları, həmin anları ilə qovuşdurmaqdır, rəssamlar kimi. Gözlərimizdəki qığılcım ilə parıldayan arzuların, istəklərin səhər olandığı gün, 1 yanvar 2020-ci il, hər şeyin başlanğıcı, ümidlərin, arzuların, xəyalların.
Güneşin bənzərsiz çılarlarının parıldaması, Xəzər dənizinin dalğalarının soyuq və valehedici səsi. Güneşin doğuşunun mənzərəsinin dənizin üzərində canlanması, səmada sayrışan quşların sahilyanı uçuşları, seyrinə doymadığımız dalğaların səsləri, Bakı.
Yaşlı insanların üzlərindəki təbəssüm, əllərindəki zəhmət, gözlərindəki sevinç və kədər, dərin baxışlar, böyük mənalar və dəyərli hissləri hiss edirəm. Yaşlı insanlardan təcrübə qazanmaq məhz ən gözəl ali savaddır. Yaşlı insanlar səmanın gözəlliklərini dərindən dərk edir, onu qorumağa çalışırlar. Səmada sayrışan göyərçinləri, quşlar onlar ilə yemlənirlər. Zaman sürətlidir, gözlənir, insan da yaşlanır. Ən önəmli olan səni xoşbəxt edəni tapmaqdır. Çünki bizi məqsəd deyil, yollar xoşbəxt edir. Tahir Ənəkbərov, Touchesfund.